2019-cu ildə Azərbaycanda ümumi daxili məhsulun artımı son 5 ildə ilk dəfə olaraq 2%-dən çox olmuşdu və ümumi daxili məhsulun artımında əsas rol qeyri-neft sektoruna aid olmuşdu və qeyri-neft sektoru 2019-cu il ərzində 3,5% artmaqla dünyada orta artım tempini, iqtisadi artım tempini əhəmiyyətli şəkildə üstələmişdir. İqtisadi artımın əsas driverləri qeyri-neft sektoru sahələri olmuşdur. Xüsusi olaraq da 2019-cu ilin ilk 11 ayının göstəricilərinə görə qeyri-neft sənayesi 13,9%, bitkiçilik 11,3%, informasiya və rabitə texnologiyaları 15,9%, turizm turistlərin sayı nöqteyi nəzərindən 11,1% artmışdır. Və gördüyünüz kimi qeyri-neft sektoru iqtisadi artımın təmin olunmasında əsas rola malik olmuşdur və bu artım davamlı şəkildə olacaqdır. 2020-ci ildə də Azərbaycanın iqtisadi artım tempinin 3%-ə çatması gözlənilir və bu strateji yol xəritələrində qarşıya qoyulmuş məqsədə tamamilə uyğundur. 2021-ci ildə iqtisadi artım 3,7% yüksələcəkdir və bu daha çox həm də həmin ili qaz hasilatının genişlənməsinə bağlı olacaqdır. 2022-ci ildə iqtisadi artım 3,1%, 2023-cü ildə isə 3,2% proqnozlaşdırılır.